Əziz izləyicilər, kanalımızda xəbərlər paylaşılır. Videonu bəyənənsəz bir də kanala abunə olaraq bildirişləri aktiv edərsəniz, bizim saatlarla çəkdiyimiz əziyyəti dəyərləndirmiş olarsınız. Cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə meyxanaçı Rəşad Dağlına 9 ildən 14 ilədək həbs cəzası gözləyir. Bu sözləri Axaraza Azərbaycan Respublikası Vəkillər Kollegiyası üzvü Roman Qaraşov deyib. Hüquqşünas meyxanacının 120.1 yox 122.1-ci maddəsi ilə cinayət işi açılmalı olduğu ilə bağlı yayğın fikirlərə də aydınlıq gətirib. Cinayət işinin 122.1-ci maddə ilə açılması cinayət cinayətin həmin anda affekt vəziyyətində törədildiyi halda olur. bıçaqlanma hadisəsi də dərhal yox, bir neçə saat sonra baş verib. ani məqamda kimsə kimisə təhqir edirsə və cinayət törədilirsə bu ayrı məsələdir. bundan əlavə Rəşad Dağlı həmin şəxsi özü gedib çağırıb. ona görə də 122.1-ci maddənin tərkibi ilə bu cinayətdə görünmür.